Bu kadrlar 65 gün əvvəl çəkilib. Həmkarım, Real Televiziyasının xəbər aparıcısı İsmail Yaşaroğlu cəbhəyə könüllü yollananda. Bütün cəbhədə olan jurnalist həmkarlarım, media nümayəndələrinə arzum budur ki, Şuşadan stand-up eləsinlər və desinlər ki, misal üçün Real TV Şuşadan xəbər verir. Və o gün olsun ki, bütün bu çəkilişləri Şuşada, Xankəndidə, Laçında, Xocalıda eləyək. Salamat qalın. İsmail 65 gündən sonra qayıtdı. Sağ salamat. Cəbhədən qayıdan kimi evə getməzdən əvvəl Şəhidlər Xiyabanına gəldi. Burada uyan şəhidlərimizi ziyarət etməyə. Hazırda yanımda həmkarım, Real Televiziyasının xəbər aparıcısı İsmail Yaşaroğlu var. İsmail bugün, elə bu saatlarda cəbhədən Bakıya qayıdıb. O, 65 gün əvvəl cəbhəyə könüllü yollanmışdı. Azərbaycanın vətən müharibəsində o da istəmişdi ki, onun bir payı olsun. Müharibə başlayan gündən İsmail ilə həmişə bizlə danışanda deyirdi ki, mən də yazılmaq istəyirəm, mən də getmək istəyirəm. Və dediyin də elədi, yazıldı, könüllü olaraq yazıldı, müraciət elədi və İsmail 65 gün əvvəl cəbhəyə yollandı. Və bugün artıq İsmail dönüb, biz elə İsmail'i qarşıladıq. İsmail orada cəbhədən qayıdandan sonra öz borcunu yerinə yetirmək üçün elə Şəhidlər Xiyabanına gəlib, buradakı şəhidlərimizi yad eləmək üçün. İsmail, əvvəla xoş gəlmişsən. Ümumiyyətlə, hansı hissləri keçirirsən hazırda? Bilirəm ki, yəqin bu hisslər ifadə olunmaz bir hisslərdir. Nə deyə bilərsən? Qələbə ilə qayıtdıq. Qardaşlarımızın qisasını aldıq. Ona görə də gələn kimi elə evə yox, bizim qan yaddaşımız olan Şəhidlər Xiyabanına gəldim ki, qardaşlarımıza çatdırım ki, biz o qisası aldıq. O qisas yerdə qalmadı. Son damla qana qədər. Hətta bir bənd şeir belə mən müharibə dövründə yazmışdım bundan bağlı. Xocalıda qətliyama məruz qalan körpələrin, neçə-neçə oğulları qazi edən qəlpələrin, rəngi solan çiçəklərin, dərələrin, meşələrin, yamacların, Araz çayı sahilində susuz qalan ağacların, qanadını bu vətənə fəda edən şahinlərin, qartalların, turacıların qisasını biz sabaha saxlamadıq. İsmail orta təhsilini Albert Agarunov adına 154 nömrəli məktəbdə bitirib. Elə o vaxtdan Azərbaycanın milli qəhrəmanı Albert Agarunova onun böyük rəğbəti var. Elə onu ziyarət edəndə də, bizlə danışanda da İsmail Albertə necə rəğbət göstərdiyini bizimlə bölüşdü. Mən Albert Agarunov adına, milli qəhrəmanımız Albert Agarunov adına 154 nömrəli məktəbdə oxumuşam və həmişə Albert Agarunovun anım günündə, yəni əvvəllər Şuşanın işğal olunduğu gün Albertdə müəllimlərimiz bizə danışardı, məktəb rəhbərliyi məlumatlar verərdi və məktəbdə oxuyanların əksəriyyəti Albert özünü kumur bilirdi. Həmişə onunla fərəhlənirdilər, həmişə Albert kimi olmaq istəyirdilər və qismət oldu. Biz də o məktəbi bitirdik, Albert məktəbini bitirdik və getdik elə Albert məktəbini öyrənməyə. Və bu günləri Albertin şəhadəti yetişdiyi o müqəddəs şəhər Azərbaycan əskərinin nəzarəti altındadır və müqəddəs üç rəngli Azərbaycan bayrağı orada dalğalanır. Albertin qisası alındı, əsas odur. Şəhidlər Xiyabanında ziyarətini bitirdikdən sonra İsmail onu 65 gün səbirlə, bir o qədər də səbirsizliklə gözləyən ailəsinin yanına gəldi. Biz İsmail Gilin məhəlləsinə gedəndə orada təkcə İsmailin ailəsini yox, qonşuları da, İsmailin dostlarını da gördük. Hamısı İsmaili gözləyirdi. Mən ilk növbədə Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevə, Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin bütün şəxsiyyətinə, əziz qazilərimizə, şəhid ailələrinə öz minnətdarlığımı bildirirəm ki, bizim torpaqlarımızı işğaldan azad etdilər.
Simali yol asalanında oradaydım. Elə orada öz istəyimi də dedim, arzumu dedim, geçsinlər, sağ salamat gedib, sağ salamat gəlsinlər və zəfərlə. Şükür Allaha, Allah arzumuza çatdırdı, mün şükür Allaha. Da bundan gözəl arzu nə ola bilər? Vətən onu canından əziz tutanları heç vaxt unutmayacaq. İstər o döyüşlərdə iştirak edənləri, istərsə də o döyüşlərdə şəhidlik zirvəsini ucalanları.